Mingəçevir şəhərində yeni istifadəyə verilmiş Heydərəli prospektinin üzərində yerləşən Texnopark var. Köhnə toxuculuq fabriki. Ondan üzdə yataqxanalar var. Harsa 5-6 yataqxanadır. Hərəsində də bir 50-55 ailədən hesablayanda təxmini bir 300 ailənin yerləşdiyi bir balaca bir şəhərcikdir. Nə mənada şəhərcik? Yəni 5-6 dənə binadan yataqxanadan ibarət bir belə bir kompleks kimidir tikinti. Orada deməli köhnədən qalma binalarda hansı ki, Toxsuruf fabrikinin vaxtında verilmiş yataqxanalardır, işçilər üçün nəzərdə tutulmuş yataqxanalardır. İndi onlar əlaçsızlıqdan cəmaət orada yaşayır. Deməli, ora yataqxana olduğu üçün Sokar əhali ilə müqavilə bağlamır və ora sayğac verilmir. Deməli, bir neçə gün bundan öncə də elə sizin televiziya vasitəsilərə bir hadisəni çək vermişdik. Başqa bir ünvanda yerləşən yataqxananı, hansı ki, onlarda qaz vermirlər. Yəni, Sokar müqavilə bağlamır. Ona görə də bunlar əhali məcburdur ki, ya dopu qazından da, yəni hansı ki, bildiyimiz o məişətdə istifadə olunan, belə deyək, icazəsi olmayan, qadağan olunan maye qaz balonlarından istifadə edirlər və ya elektrik qızdırıcılarından istifadə edirlər. Hətta yemək pişirmək üçün, çay istimək üçün belə bir şeylər. Yəni, bu da onu göstərir ki, yəni bir binada 50-55 ailə təxmini nəzərə tutsaq və onun da hərəsinin bir qızdırıcı istifadə etdiyini nəzərə alsaq, təsəvvür edin, bir binanın üstünə yəni bir xəttin, elektrik xəttinin üstünə neçə dənə yüklənmə olur və bu da mütəmadi olaraq həmin ərazidə yanğınların baş verməsi, hətta insan tələfatı, zəhərlənmə, belə bir şeylərdə, yəni hadisələr baş verir. Yəni belə deyək, sırf hansısa Azərqazın mı, ya kiminsə səhlənkarı ucbatına və yaxud da Mingəçevir şəhər icra hakimiyyətinin səhlənkar yanaşması ucbatından hər dəfə belə hadisələr olur, insan tələfat olur, zəhərlənmələr olur, maddi, mənəvi ziyanlar dəyər bu əhaliyə. Yəni, məlumat budur. Hadisəni də görürsünüz görüntülərindən. Yəni, hər dəfə təcil yardımlar, yanğın söndürənlər, polis maşınları hər dəfə cəlb olunurlar, mütəri, yəni söndürürlər yanğını, amma yenə də olan əhali olur, yerli əhaliyə. Çok teşekkür ederim.